Kəhdəlisindən. Salam dəyərli izləyicilər, hər birinizin axşamınız xeyir olsun, hər birinizi xoş gördük. Hər birinizi xoş gördük. Bax belə yeni heyvanlarımız var. Boğaz, yəni yetik. Burada ən tez doğan nə qədər doğar? Yəqin ki, 10 günə doğanları var. Hal-hazırda İvanov qadı, içində simental da var. Anguslarımız da var. Keçsən burdan keç də. Keçəcəm. Deyə baxın anguslara. Anguslar da boğazdır. 4 aylıq, 5 aylıq. 4 aylıq, 5 aylıq boğazdırlar. Deməli, dəyərli izləyicilərimiz, 100 baş heyvandır. Qiymətləri 7 manat, diri çəkisi. Erkəyimizə də bax. Erkək də ki, deyə bax. Malın arxasındadır, baxın. Yəni, içində erkəyi var. Baxın erkəyinə. Baxın, deyəm. Simental erkək var içində. Baxın, göstərəcəm. Bax, belə bax. Bax, 10 günə doğası. Ha, bax. Yüzbaş heyvandır. Əlaqə nömrəsi 055-668-3023. Bax, simental erkək var içində. Gördüyünüz kimi, bax. Anguslar da var. Diri çəkiləri 7 manat. Hal-hazırda. Anguslar çək, onlara görsən də. Gətmək istəsələr, aparsınlar, gətsinlər. Həmən nömrədə WhatsApp varmı? Yeddi manatdır diri çəkiləri. Ünvanımız Samux rayonu Tatlı kəndində. Əlaqə nömrəsini qeyd edəcək. 055-668-3023. Çoxsu yetikdir. Yəni, içində danaçaları da var. Çəki ilə olan şey damısı. Angustular, baxın. Angustu.
erkəkdir, baxın.